Dədəm evə gəldi, dedi Pəri, anamın adı Pəri idi. Dedi ay Pəri, səhnəni verdim. Bıy, ay kişi kimə verdin? Bıy, dayımın oğluna. O və də belə şey yox idi. Ay qızım daşıya dönüm. Əvamlıq idi da. Əvvəl indi camaatın gözü açıqdır. Hər şey bilirsən dana. O və də nə var idi? Bıy, anam dedi, ay səhnə verdi, getməyəcək axı. Niyə verdi? Məni də bir müəllim istəyirdi. Dedim getməyəcəm. Ağlaya-ağlaya verdilər. Hər təndir oturub ayağımı sallamışam. Baldızım gəldi, böyük baldızım. Mən də ağlayıram. Bir dənə kəlağanı təndirin başında atdılar başıma, üzük müzük də yoxdu. O və də nə var idi? Kasıbçılıq vaxtı idi. Getdilər, məni verdilər də buna, həmən bu kişiyə, bir rəhmətliyə. Belə getmişəm, qadan alıb. Dədəm anam verib, mən də getmişəm. Əlacım nədir? Müəllim getdi. Heç qorxumdan deyə bilərəm, mən müəllim istəyirəm.